Hoş gördük hürmetli hamedenlerimiz. Bir çöbelişimizde maraqlı mozumuz vardı. İran'ın Azerbaycanla düşmənçiliyine dair yeni sənədlərin açılanması, yeni sənədlər deyəndə neçə bərcili bir hək olunmuş sənəddir ki, o nəyə dəlalət edir, nədən söhbət edir, o yazıların içində nələr soğuşubdur, kim göndərir, kim hək edibdir və Azərbaycana qarşı İranın düşmənçiliyi bir günə aiddir. Təbiətən dünən də var idi, bugün də vardı, sabah da olacaqdır bu düşmənçilik. O yüzden ki, İran rejiminin böyür ağrısı Arazın o tayında bir güclü Azərbaycan ölkəsinin olmasıdır. Ve Qarabağ, 2. Qarabağ savaşından sonra İran rejimi təbiətən yeni senaryolar, yeni düşmənçiliğe yazdığı bərnamələri həyata keçirmək istəyir. Dolayısıyla yollarla bəzən müstəqim terroristi qruplara himayət, terroristi qrupları himayət etməklə Hüseyniyyum kimi qruplar ki, vaxtıyla Azərbaycan dövləti onların qolun qanatını Azərbaycandan vırdı. Amma hər zaman İran rejimi bir qonşu yox, təhlükə kimin özünü aparır. Bir problemli bir qonşu deyə bilirik, bir tarixi bir düşmən Azərbaycanlılara, Azərbaycançılıq ideolojisine və təbiətən Azərbaycanda yaşayan türklərə və türk kimliyinə düşmənçilik bəsləyən bir ölkə tanınıbdır tarix boyu. O yüzden günləri bu sənədlər nədir, necə eşiyə çıxıbdır və nələr baş veribdir, eşidəcə yox, Mehdi bəy Nəyimi də bizimlədilər və Cavad bəy Rəncbər. Hoş gördük Cavad bəy, hoş gördük Mehdi bəy. Cavad bəy, sənədlərdən söhbət edəndə bu sənədlər necə çıxıb eşiyə, sənədlərin deyə bilirik mahiyyətindən söhbət edəyək. Təbiətən onun detaylarından da söhbət edəcəyik. Çünki çox məsələ vardı ki, toxunmaq lazımdır və sizlə birlikdə çalışacağıq ki, o detaylarda açıq millətimizlə paylaşaq. Görək ki, İran rejimi nədəndir ki, Azərbaycana düşmənçilik bəsli və düşmənçilik davamlıdır. Buyurun. Değerli Məhbə, sizi Mehdi bəy, bütün Günaz TV'nin izləyicilərini ilk öncə salamlayıram. Bildiyiniz kimi 2023'də bu sənədlər, yəni İranın Daxili İşlər, Xarici İşlər Nazirliyi və İranın İstihbarat Baxanlığı və Kəşfiyyat Nazirliyinin arasında get-gəl olunan sırrılı, yəni burada Foqu Məhrəmanə yazılan sənədlərdilər. Bunları mən bildiyim qədər, yəni geçənlərdə də biz bunun şahidi olmuşduq. Aynı bənzər dosyalar və sənədlər, məsələn, bir örnəyin Ədləli deyərək bir həkər qrupu İranın Quvve-i Qəzayiyyəsinin, yəni ədalət sisteminin sitəsini və onların əlində olan sənədlərin hamısını həkk elədi və bir çoxunu üzə çıxartdı. Biz insana qarşı nə qədər kötü davranışlar və nə qədər insanlığa qarşı olan bir hökmlər o ədalət saraylarında verilibdir. Onların şahidi olmuşduq. Bu sənədlər ki, gerçəkdən çıxıblar. Bunları biz bəlkə ki, sənədlər əldə heç bir zaman olmurdur. Ancaq biz İranın Azərbaycan dövlətçiliyinə qarşı olan düşmənliyini biz hər zaman əlimizdə bir sənəd olmadan bağırırıq və buradan və başqa əlimizdə olan orqanlarda, yazılarımızda, hər bir şeydə həm dilə gətirib, həm qələmə almışıq. Ancaq nə gözəl ki, bu son zamanlar bildiyim qədər Albaniyada olan bir həkir qrup bunları həkilətdirib çıxardıbdı. Sənədlər 3 dənə əsas sənəddən ibarətdir bildiyim qədərilə. Bunlar dediyim kimi o yazılardılar ki, İran Kəşfiyyat Naziri Xətib o zamanın, yəni rəisinin zamanında olan sənədlərdilər. Bir Əmir İbrahimiyana yazılıbdı, Xarici İşlər Nazirliyinə o zamanın və İbrahim rəisinin özünə yazılıbdı və altında da bir 6-7 səhifəli izah gətiribdir ki, bu sənədlərdə Azərbaycana gerçəkdən olan o çirkin baxışları və bunların necə düşmənlik bəslədikləri açıq aydın görünür. Məsələn, elə bu sənədin ilk
Yani İbrahim Rəisiyə yazılanda o ki izah veribdi biləsində, birisi Azərbaycanın səfirliyinə olan saldırını açıqlayıb. O saldırıda ki açıqlamasında çox gözəl deyil, orada yazıblar, bəlkə ki çox diqqətlərdən qaça bilər, ancaq orada özləri də iqrar edirlər ki 20 dəqiqə, yarım saata yaxın gecikmə vardı. Polis ekiplərinin oraya yetişməsində və hətta polis ekipləri görübdü bu adam səfirliyə saldırmaqdadır, arabanı otlamaqdadır, oradan uzaqlaşıb və buna o izini, icazəni belə veriblər. Yəni o imkanı yaradıblar ki, bu adam elə eləyə bildiyi qədər Azərbaycanlılardan qan töksün. Təbii ki, burada biz də bilirik, hər kəs bilir, İran nə qədər də sirri sənədlər olsa, nə qədər də gizli sənədlər olsa, onların da öz içində də belə gənə gəlib bunları yazmazlar ki, bu işləri biz özümüz gördürmüşük. Ancaq elə bu işin İran tərəfindən, İran rejimi tərəfindən gördürülməsinə açıq, aşkar məncə bir sübutdur. Sən necə ola bilər ki, bir səfirlik ki, sən onun qoruması ilə müvəzzəfsən, görəvlisən, sən onu qorumursan ki, heç qoruyacağın zaman da oradan o qüvvələrin, polisin və istihbaratın onun yaxınlığından çəkirsən və şəraiti imkan yaradırsan ki, saldırgan kişi, saldırgan şəxs daha artıq can ala bilsin və orada Azərbaycanın malını, mülkünü təxribə məruz qoysun. Bunlar açıqlamalardırlar, gəliblər məsələ. Cavad bəy, mən sizdən izin istəyirəm, icazə versiniz, gözəl başladınız, yəni elə siz o birinci bəndi açdınız bu sənədlərdəki səfirliyə saldırmaq məsələsidir və məncə elə bunu bənd-bənd biz açıq söhbətlərimizdə təbiətən soru eləyə bilirik, təhlil eləyək də bunların nələr baş verir. O məsələdən sonra da bərrəsi rəvabit Azərbaycan bazigəranı məntəqəyi, Azərbaycan dövlətinin məntəqədə olan ölkələrlə yanaşmasıdır və onu da diqqətə alıblar. Bilməyəm, istərsiniz o Qarabağ savaşına da burada işarə edirlər. Ya Mehdi bəy, siz istərsiniz, ya Cavad bəy, buyurun, eşidək sizdən. Başqa, mən dərk edirəm, sizdə də var diyorlar ki, sizin babanın var. Yəni, var, mən də belə indi yanında burada vardılar, görürəm. Bu saldırgan şəxsə görə işarələr olunubdur, ondan sonra Fazil Mustafa'nın Azərbaycan Millət Vəkilinin terroru üçün bir işarələr olunubdur. Ancaq əsas konulardan birisi yenə biz aşağıda gəlib gördüyümüzdə bunun hətta onun, düşünün, saldırgan şəxsin ifadələrində belə bunlar bəzi bir şeylərə əl tapdılar ki, orada da yazıb biz bunları eləyə bilərik. Propaganda olaraq Azərbaycana qarşı bunları qullanaq, yəni mediada propaganda apara bilərik. Ancaq Qarabağın azadlığı bəlli ki, bu İran rejimini elə burada açıq aydında dilə gətirilər. Çox acışdırıb, özəlliklə qardaş ölkə Türkiyənin Türkiyədən olan yardımlar və dəstəklər fikri mənəvi olaraq və elə həmən İsraildən alınan silahların özləri bunlar İranı çox incidib və İrana bir acınacaqlı, sanki bir ürək xəstəliyi kimi bir şey veribdir. Burada Erdoğana da saldırır, burada İsrailə də saldırır, hətta belə Sayın Prezident İlham Əliyevə də saldırır, sanki Prezident İlham Əliyevin əsas burada müşavirləri, yardımcıları İsrailli kimin göstərir, yəni İsrailin planı kimin bir şeylər göstərir. Ancaq axırda bunun gəlib verdiyi o qonular ki, vardı, o propagandanın əsas şərarətin mehvərini açıqlayır ki, biz burada nə işlər görə bilərik? Baxın, bunların çirkin düşüncələrində nələr vardı? Bunlar deyir ki, o media qolunda apardığı propagandalardan bəhs edirlər. Artıq deyir ki, Rusiya, biz də bilirdik, o dönəm Rusiya tərəfsizliyini qorudu. Azərbaycan müzəffər ordusu işğaldan azad etdi Qarabağı. Ancaq ondan sonra da, baxın, Rusiya ilə Ukrayna arasında bu NATO olayları, ortaya NATO'nun Rusiya sınırlarına yaxlaşmaq məsələsi ortaya gəldiyində İran istihbarat baxanı İbrahim Rəisiyə belə deyir ki, biz siyasətimizi, propagandamızı elə bir cür aparmalıyıq ki,
Azərbaycan Cumhuriyyəti ilə Azərbaycan Cumhuriyyəti Ukrayna'nın düşmüş durumunda biz qərar verməliyik. Yəni belə göstərməliyik propagandalarımızda ki, Azərbaycan NATO Azərbaycan sınırları ilə da şeye yaxınlaşmaqdadır və Rusiya bunu hədəf olaraq görməlidir. Bu məsələn bunun birisidir Azərbaycanın içində dediyim kimi məsələ belə göstərir ki, Azərbaycanın içində siyonizm deyə bir düşüncə yayğınlaşmaqdadır. Azərbaycanda bu düşüncənin üstünə getmək lazımdır. Bu dövlətçiliyi belə vurmaq lazımdır. Bir də əsas konulardan birisi Azərbaycan dövləti və millətinin arasında bir ayrımcılıq salmaq və Azərbaycan millətində olan dövlətçilik sevgisi, vətənsevərliyi aradan aparıb, bunu aradan qaldırıb, buna bir şiicilik, bir İslamcılıq, ya şubiyyəçilik bir rəng bağışlamaq. Bunlar açıq aydın İran rejiminin özü qonşu adlandırdığı Azərbaycan Cumhuriyyətinə açıq aydın müdaxiləsidir. Azərbaycan Cumhuriyyətinin deyərlər bütövlüyünü təhlükəyə atmaqdır, onun iç işlərinə qarışmaqdır və bunların hamısı burada yazılanlardır. Bu üç dənə öneridir. Biz bilirik ki, bu sadəcə bir para önerilərdir. Bunların ardınca neler gəlib, bunlardan öncə neler qoyulub, hangiları icra olunub ki, bunlar icra olunublar bugünə qədər. Ancaq biz baxırıq ki, bu günləri Azərbaycan Cumhuriyyətində elə bir dövlətçilik hakimdir ki, bunların bu planların hamısını boşa çıxardır. Məsələn, əsas hədəflərdən birisi Rusiyaya Azərbaycanı hədəf göstərmək və Azərbaycanla Rusiya arasında bir düşmənçiliyin genişləndirməsini bunlar planlayırdılar. Biz bugün baxırıq ki, yox. Azərbaycan siyasətlərində elə doğru addımlarla ilerleyibdir ki, artıq bu düşmənçilik deyə bir şey yox, bəlkə elə lap da yaxın bugün bir dostluqdan bəlkə ki, biz söhbət edə bilərik. Elə olur ki, əslən Rusiyanın deyərlər, Xarici İşlər Nazirliyi də açıq aydın Zəngəzor koridorunun açılmasından himayət edir və deyir ki, tezliklə açılması lazımdır, gərəklidir. Buyurun Mehdi Bey de danışar sonra tekrar dönerek devam ettirerek meseleler. Bu dal bendine bir mən baxıydım. Burada yazıb ki, axərin vəziyyəti hakim və rəqabəti düzənli İran-Azərbaycan. İran-Azərbaycan arasında olan ilişkilərə deyir bir son vəziyyətini dəyərləndirir burada. Yəni o ittilad-ı quvvə ki, məhrəmanə yazılıbdır. Dövlətin İttilat emniyeti organları arasında rədd və bədəl olan məsələlərdən biri de budur. Yazıda deyir ki, tərəfi Azəri bir dəlailə müxtəlif əz cümlə məsəli siyasi, hovriyyəti, qovmiyyəti, məzhəbi, həmvarət canı ve Cumhuriyyə İslami İran esası təhdid və münasibatı xud va kişvərimən rəv əz ehtiyat və nəcərani tərif kəndəsdir. Özlərinin yazdığına görə burada deyir ki, Azərbaycanla İranın arasında olan ihtilaflar, meseleler, bunlar hoviyeti, kovmiyeti ve mezhebi. Bu meseleler bahis olurdu ki, bizim Azerbaycan devleti İran devletiyle, İran'la nicarançılıkları var ve ehtiyatla davranır. Yani bunların söhbətleri, o hoviyeti ve kovmiyeti Türk kirliciliği ve tabiaten Azerbaycanlılardan ki İran'da yaşayan sistem, Güney Azerbaycanlılar da bu meselede tarif olunur bunlara. Bir tarafta da deyir ki, yüzümüzün bir yerlerde de deyir, özümüzün problemlerimiz olurdu ki, Azerbaycan'a karşı təəllülümüz olur. Yani yeterince əhəmiyyət verməmişik Azərbaycanda gedişata və bu da bir tərəfdən bizim Azərbaycan dövləti başqa müttəhidlər tapıb məntəqədə və başqa dostlar tapıbdır. Və biz gərəkdir ki, Azərbaycanı məntəqədə böyük bir alanda siyasətdə özünə ayaq yeri qazanmağına maneələr ola və təbiətən o son bəndlərinə işarə elədi Cavad bəy ki, orada neler baş verir ki, orada bir daha da ona yetişerim, onları ile ben oxuyup analiz ederim. Mehdi Bey,
Ya da bu dal bəndindən istərsiniz 300 yeşilət sözün və başqa bəndlər də vardı. Yəni o ilginc nəzərinizə daha artıq hansı maraqlı deyə bilə bilirik ki, eşidək sizdən. Buyurun. Hər vaxtınız xeyirli uğurlu olsun. Məhrəmanə, xeyli məhrəmanə, nə bilim sirri, Bekolli sirri adlarla bir çox saxta bəlgələr və evraqlar yayımlanar. Ondan sonra kimiləri inanarlar, kimiləri də inanmazlar və sonucu da bir şey olmaz. Çünki zaten saxtadır və saxtalığı da bəri başdan bəllidir onların. Amma buna gəldikdə bu çox ya dəqiq tənzim olubdur, ya gerçəkdən istihbaratı ilə, İranın vizarət ettilatı ilə Riyasət Cumhurisinin yazışmasının bir üzüdür, çıxıbdır, şeyini həkk eləyiblər, neyiniyiblər. Hər halda çox diqqətlidir, yəni orada yazılan o ədəbiyyat, ondan sonra cümlə quruluşları filanları deyə bilərik ki, İran İslam Cumhuriyyətində işlənilən formatlardır və o möhtəmələn düz olduğuna da bir işarədir. Yəni sənədlər doğru ola bilər. Yenə də o birislərə görə bu çox irəlidədir. O keçənlərdə biri çıxmışdı, çox yəni tablo odur ki, o saxtadır. Onu bəzən də bəlkə bilərəkdən onları özləri yayımlayırlar ki, millətin beynində belə sənədin sonra çıxmasının tədbirini yazsınlar. Desinlər ki, o qədər 100 dənə saxta çıxdı, bu da onların biridir. Amma bu deyəsən, bu evraqlar o İran İslam Cumhuriyyətində işlənilən formatə yaxın formatdır. Yəni, həmən-həmən deyə bilərik ki, o formatdədir. İndi gələk onun içəriyinə. Şəmsi ya günəş təqvimi ilə 1402-nin Ordubeş ayının 30-unda İranın İstihbarat Nazirliyi ya Vizarət İttilatı bu ekranda gördüyümüz bir məktubu göndərir Riyasət Cumhuriyyə ki, o zaman cənab rəisi də hələ yaşayırdı, diriydi. Ora və onlar da sanırım 2-3 gündən sonra da Xarici İşlər Nazirliyinə onu göndərirlər. Miladi təqvimindən 2023-ün may ayının 30-u olur. Yəni, bildir. İl yarım bundan qabaq deyək, təxminən baş veribdir bu yazışma hadisəsi. Amma içəri nədir? Orada bir, iki olaya toxunurlar. Biri Azərbaycanın Tehrandakı elçiliyinə saldırıdan və həmlədən danışır. Onu bir miqdar ayrıntılı şəkildə deyil. Orada da deyir ki, polis 20 dəqiqə gec oraya çatdı, olay baş verdikdən sonra oraya çatır. Bir də ki, orada biz deyək gəşt ya o patrol polis orada dolanan yaxın deyə görür və yaxın düşmür. Güllə atılırmış, nə edirmiş, o elə yazıbdır orada. İndi bu nə anlama gəlir, ayrı məsələdir. Anlaşmalı idi, yoxsa gerçəkdən o polis qorxdu, yaxın düşmədi filan. Orada da o raporda onu da deyirlər. Sonra deyir ki, belə bu olaylar oldu, sonra şəxsə görə danışır, şəxsin keçmişinə görə danışır filan. Orası bəlkə çox önəmli bir şeydir olmaya, yəni bir acı hadisədir, onu da təqib edirlər, nəysə. Yəni, önəmlidir, bu evraqların çıxmasının ayrı yönləri vardır ki, o daha önəmli ola bilər. Sonra gəlir Qarabağın azad olmasına işarə edir ki, deyir, bu məsələ Azərbaycanın əlini qolunu açdı bölgədə və indi Azərbaycan pay istəyir. Keçmişdə bir bucağa sıxılan Azərbaycan onların təbiricə, onların yanından. İndi əl-qol açıbdır və pay istəyir bölgədə, məntəqədə. Əlbəttə orada da deyir ki, Azərbaycan Türkiyənin və İsrailin yardımı və dəstəyi ilə bu Qarabağ savaşını qazandı. Sonra deyir ki, bu məsələdə Türkiyənin başqa bir amacı vardır. O da onların dediyicə Turan koridorunu açmaqdır. O Zəngəzur dəhlizə koridorunun açılması ilə və ona görə də Azərbaycana əlindən gəldiyi qədər yardım edir ki, elə bir hədəfinə və amacına da ulaşmış olsun. İsrailin də hədəfi bölgədə İranı çevrələməkdir. İranın yaxın qonşularını etkisi və təsiri altına almaqdır və o şəkildə oyunu öz nəfinə çevirməkdir. Sonra mən bunun özətini deyirəm burada, yəni xülasəsini. Deyir ki,
biz bu istihbaratın uzmanları ya karşınaşları bu şekilde rapor yazıblar ve Cumhurbaşkanlığına bu önerileri verirler ki, biz Azerbaycan'da orada sizin dediğiniz kimi işaret eder ki, bir nöksanlarımız olubdur, çatışmayan yerler olubdur, onları örtməliyik ki, başara bilməmişik, yeterince Azerbaycan'ı öz tarafımızda saxlayaq ve bizim təhlülümüz Azerbaycan'ı ayrı kudretlere sarı sanki itəleyibdir. Orada deyir bir böyük Şiə topluluğu vardır Kuzey Azerbaycan'da. Biz bunu belli etmeden alttan alttan sanki özleri görürlermiş kimi göstererek ve diyecek ki onlar mesela Şiəçilik istəyirlər ve bir belə bir Tehran'ın yoğunun siyasetini bizim gözümüzden görmesinler ancak orada o işleri görsünler kimi biz bunu bir icra elətdirək ve tətbiq elətdirək. Yani onlar da bilirlər ki, bəzən İran bu şubi şiəçilik siyasetini belli ederek hareket edir ve orada bir direniş ya müqavimət yaranır. Odur deyip bu işleri görmeyecek. O görək ancak alttan alttan özelliklerinden görək ki, bu çok belli etmesin. Hadiselerin biri de Fazıl Mustafa'ya saldırıydı ki, onu da orada deyir ki, Azerbaycan İran'ın gözünden gördü. Binoy da üstü örtülü bunu kabul edir ki, İran'ın təlimatıyla bu işler görünüktür. Sonra bu Türkiye göre çalışır ki, İran deyir. Gerçi orada çok ayrıntılı yoktur burada. Bir genelleme vardır ama herhalde biz istiyor orada olan raporu danışaq ki, neye göre işaretleyebilirler. Yani burada esas o diyebilir ki unsurlar Kuzey Azerbaycan'dır, Türkiye'dir ve İsrail'dir. Bir taraftan da İran durubdur burada. Bir yerde işaretler deyir ki, Azerbaycan NATO'nun ayağını aça bilir ölkəyə. Elbette o tarihte görək ki, Ermənistan Amerikanı dəvət etmişdi, etməmişdi, o da məsələdir. Ona o zaman həssasdırlar, ama sonralar için Ermənistan Amerikanı dəvət etdi, daha bunun çok üstün vurmurlar. Çünkü de Ermənistan'dan özleri kanka olduğuna göre sonralar belki araları pozulsa bir şeyler deyirlər, ama indi en azından üstten etiraz yoxdur. Belki dalda da öz aralarında bir danışmalar yollar Tehran'dan İrəvanın, ama hala resmi bir etiraz filan biz görmədik, ya o İran şəhərçilər tərəfindən bir tənqid ya eleştiri de görmədik ki, bunlar NATO deyirdilər ve Azerbaycan'ı hədələyirdilər, ama o tərəfdən dostları Ermənistan Amerikanı dəvət etdi ve tətbiqata, manovra, ve onlar orada da qaldılar. Ona göre de hiç sorular da bir şey çok demediler. Hələlik, çünkü görürler ki, öz dostları çağırıbdır. Neyse, esas mesele budur. Azerbaycan'ın güclənməsindən bunlar korkurlar. Orada da deyir, Azerbaycan payistir. Güclənibdir, əli qolu açılıbdır ve payistir. Doğrudur, o tərəfdən, nə bileyim, İsrail'in yardımına işare edilir, Türkiye'nin yardımına işare edilir. Ancak o sanırım ki, ana problem onlar için Kuzey Azerbaycan güclənməsidir. Hə, bir de bunu deyir burada. Deyir ki, Azerbaycan elə bilir ki, biz bəzi səbəblərdən ve nedenlerden dolayı oraya saldırmarıq, həmle eləmərik. Məsələn, Azerbaycanlıların İranda olduğuna göre, onun dediğini, təbirini deyirəm. Yani Güney Azerbaycan'da ya İran başka yerlerinde Azerbaycan Türkler yaşayır. O zərfiyyəti Kuzey Azerbaycan istifadə eləyir. Bilir ki, İran ona göre korkur ve Azerbaycan'a saldırmayacak. Bunu bir şekilde həll eləyək. Yani biz Kuzey Azerbaycan'a, Tehran bir şekilde başa salsın ki, o raporda elə deyir. Yeri gəlsə biz onları gözləmərik ve o həmləmizi də elərik filan. Gerçi bu bir neçə uzmanın karşılaşması sözüdür. Təbiətən bu məsələ daha o çox üst düzeylərdə təslim tutulmalıdır və qərar verməlidir. Hər halda biz istədik ki, o qələmə aldıqları yazını bir özətini keçək burada, bir göz ataq və onların o istəklərini öz bildiyimiz qədəriylə burada da bölüşüb və paylaşaq. Yəni, özün özəti bu olur ki, Kuzey Azərbaycanın güclənməsi Tehran hakimiyyəti açısından olumlu deyil, müsbət deyildir. Olumsuz və mənfi bir şeydir. Onun qorxusu vardır Tehran hakimiyyətinə və onlar çalışırlar ki, Qafqaziyada itirdikləri alanı və sahəni
Yani Tehran çalışır ki o itirdiği alanı sahne tekrar bir şekilde doldursun. Çünkü keçmişte o işgali topraklarda huzuru vardı. Ermənistan'ın işbirlik eləyirdi. Bu dəqiqə o topraklar azad olublar və Azərbaycanın bayrağı orada dalgalanır. Ona göre bunun acısını bir şekilde yaşayırlar ve gelecekten de korkuludurlar ki getdikçe Kuzey Azerbaycan güclenirse bunun daha bu cümle orada keçmir. Ama o yazıların ruhundan belə bir istinbat eləmək olar ki bu Güney Azerbaycan'a bu milli ruhun sıçrayışı daha güclü olacaktır ve bunun kontrolü daha çetin olabilir. Biz indiden onu kontrol etmeye çaba sərf edək, bir hareket edək. İndi birbaşa doğrudan ya dolayısıyla yollarından məsələni, bu kontrolü elimizden çıkmasına müsaade etmeyecek ve yine de meydanda da olaq ve oyunumuzu da oynayaq. Mənim o sətirlerden anladığım buraya kadar deyip mikrofon sizde buyurun. Sağ olun Mehdi Bey. Çavat Bey, bu son bəndlərdə də vardı, yani deyir ki, nə işlər görə bilər, yani nəzəriyyələr ortaya qoyubdur. Ən önəmlərindən də biri budur ki, rəsanədə, mediada İran rejimi nə iş görə bilər. Təbiətən o tarixdən qabaqda Səhər TV var idi, Hüseyin ki, yaranılmışdı, Ocaq Nicat kimi adamların fəaliyyəti var idi. Və Xamenei'nin özünün ofisinde fəaliyyət var idi orada. Bunlar çoxdan idi, bu məsələlər var idi və bizlər ya Güney Azərbaycanda milli fəallardan bu məsələlərin üstündə söhbət etmiş bu və İran rejiminin hər zaman düşmənçiliğinin və bütün senaryolar ki vardı bu düşmənçilik deyil. Çərçivəsində bunlar qabağa aparırlar. Əksəriyyətin çoxunluqla biz bəhs eləmişdi, ifşagərlik doğrulmuşdu. Amma bu sənəddə bunların yazılması və bu sənədlərin eşiğe çıxmasından o bəllənir ki, bunlar o biz dediklerimiz, biz deyəndə yani bütün Azərbaycanlılar, siyaset əhli, bu məsələlərə işrafları var idi. Amma ki, bəllidir ki, elə o işler o vaxt var imiş və indi də bu Pezeşkiyan 3 aydır, 4 ay olmayıb iş üstüne gelirdi. Yani bu istidir, o türde tarixinden çok böyle soğuşmayıbdır. Yani kəlan siyasette böyle bir təğir biz görə bilmiyoruz. Burada işarə edir bu rəsanələrə, yani medyalarına İran rejimi deyir ki, məsələn biri budur. Təlaş dər cəhəti codasazi cami Azərbaycan az dövlət ey keşfər. Bir məsələnin üstünde eşidək sizden. Yani söhbəti buradadır ki, Azərbaycan toplumun dövlətiylə ayırmağa cəhd göstərmək mediamızda. Yani onların şivələri nədir, nəyi qəsd edir və bu siyasət keçmişdə də var idi. Cavad bəy, bu siyasət ki, bunlar qabağa aparırlar və burada da bir cümlədə xülasə olubdur. Nomudu nədir? Biz Şimali Azərbaycanda nələri görmüş o və gələcəkdə də nələri görə bilirik İran rejimi tərəfindən ki, hakimiyyət və dövlətlə millətin arasını açsınlar və bunların söhbətləri budur ki, toplumla dövləti bir-birindən ayıraq, yəni Azərbaycanda. Buyurun. Değerli Mert, aslında doğrudur. Biz önce de ben sohbetlerimde qeyd etdim ki, bu heç sənədin yayılıp yayılmamasına asılı değil. Bu siyasetleri zaten bugün her bir Azerbaycanlı içten görür, her şeyi vakiftir ve ki Azerbaycan'ın gören gözleri bunları zaten her gün izlerler ve görürler. Öyle, bu sənəd yayılmadan da siz de dediniz, Səhər TV ile çalışır diye Azerbaycan'da milleti dövlətindən ayıra bilsin. Onun yanında, yanı sıra, yani elə bu hemen Hüseyin Yon grubunu siz hesablayın, ya elə bu nardaran olaylarını siz hesablayın, baxın tatları, talışları, mesela İbelen hakkı hukuk Azerbaycan devleti onlara verdiğine rağmen bunlar götürüp getirip Güney Azerbaycan'da bunlara seminarlar, konferanslar, ne bileyim bir bezler filan, mehmanlar terrahil ettirip bunları bir şeyler Azerbaycan'a karşı bir kin ve nifret beslədikleri açıq aydın gözümüzün önündədir. Bugünə qədər
Belə sadəcə bu deyil ha. Bunlardan yanaşı həm fikri olaraq, həm də cismi olaraq baxın, rəvani olaraq da elə bunlar bu günə qədər Azərbaycana inanın gedən bütün narkotik və uyuşturucu maddələrin hamısı İran üzərindən gedir və Azərbaycan baxır görür ki, sınırlara qədər belə çəkir bağlayıb. Bunların hamısını biz açıq aydın görmüşük. Azərbaycanda bu gün istər istəməz genel olaraq Azərbaycan Türk milləti Müslümandı ve Şiə məzhəbindəndilər. Maalesef İran'la beraber, İran'la çok fərqi var. Azerbaycan Şiəçiliği ile İran Şiəçiliğinin çok fərqi var. Azerbaycan Şiəçiliğinde biz bakırdık, görürdük ki, İran ne kadar sevinir Azerbaycan'ın bir tane şehit verdiğinde İranlılar burada çalırdılar, oynuyordular İran'ın içinde de. İran rejimine yakın olanlar fərq eləmir, içeride de, eşikte de. Bunların hamısı keflərində idilər ki, niyə Azərbaycan məsələ bu gün Azərbaycandan 3 şəhid oldu. 3-ü şəhid oldu. Amma biz baxırdı gördük ki, orada Azərbaycanlılar Hüseyn bağıraraq gedirdilər və vətən torpaqlarını da azad edirdilər. Bu ancaq biz baxdığımızda ki, bu yazının içində, bu incələmənin içində də bu Azərbaycan dövlətini laik və sekular bir sistem olarak bugünkü hakimiyyəti göstererek o Azerbaycan'ın sekularlık ilkesine hemle ve hücum apararak yani bakın bunu ön sıraya çekir getirir sanki Azerbaycan devletçiliğinde bir dinsizlik hakimdi milletin tam tersine ancak belə bir şey yoxdur bizim elə baxırıq görürük ki Azərbaycanda məsciddə yerindədir baxın deyərlər Hristiyan olduğunda ona kiliseler de açıqdır Yahud olduğunda kiliseler de açıqdır heç fərq etmir hər bir Azərbaycanlı vətəndaş istədiyi dində istədiyi zaman o Allah'ı ilə oturub söhbətinə devam edə bilər. Onda bir söz yoxdur. Ancaq mənim sözüm buradadır. Hə, Azərbaycanda bugün sekularlıq varsa, əsas mən bugün İrana məsələ bunu sormalıyıq. Elə Azərbaycanlı soydaşlarımız, bugün Kuzey Azərbaycanda yaşayan soydaşlarımız bunu düşünmələri lazımdır. Gerçekten İran bu kadar Şiicilik, bu kadar İslamcılıktan danışırsa, bugüne kadar İran'ın bakın bu dünyada İran rejimi bu Cumhur-i İslami iş başına geldiğinden beri esas iki dostu vardı. Çin'di ve Rusya'dı. Sizce bu iki tam komünist lider, tam komünist ülke tam komünizm sistemine malik olan bir ülkelerle bu kadar ve bu ülkelerin liderleriyle mesela Çin'in özünde zaten komünist partiyası hakimdir. Şeye baktığımızda da mesela Rusya'da da Putin'e baktığımızda da Putin'in düşüncesi de dine, İslam'a, filana, Behman'a nelerdir açık aydın ve netti bellidir. Baxın, İrana gəldiyimizdə İran tamamen menfaatler esasında gedən bir sisteme malikdir. Bunlar da din, şiitçilik hamısı bir maska olaraqdır. Maska olarak kullanılır İran. Necə belirli? Bax, İranda esas Türkiye karşı bir düşmənçilik tam olarak mərkəzdə və mehverdədir. Bu mərkəzdə mehverdə olduğuna rağmen bugün biz baxırıq. Doğu Türkistan'da Çin'in mesela zulmlerine her zaman İran sessiz kalıp İran'dan biz ona açık aydın bir o cinayetleri mahkum eləmək üçün biz bir şey görməmişik ki. Çünkü niye? Çünkü oradaki Çin devletinden aslında Çin komünist babasından buna gelen fikirlerin esasındadır ki yani onların siyasetlerini bölgede yürütmektedir. İkincisi orada olan Uyğur Türk'ü heç bir zaman gəlib məsələ Hizbullah kimin ya başqa Həşdü Şəbi kimin, o kimin, bu kimin İrana əbzar olaraq, alət olaraq İranın əlinin aləti olmayıb və olmayacaqdır. Ona görədir ki, baxın, orada olan müsəlmana qarşı işlədilən cinayətin hər zaman İran susubdu və susmaqla da bərabər məncə elə dəstəyin də Çinə axtarıbdır. Biz bu birisi tərəfə də gəldiyimizdə Azərbaycanla da elə
Məyər mən bunu soruşmam lazımdır. Yani Azərbaycanda bugün bir sistem, İslamcı bir sistemimiz yoxdur. Çünkü Azərbaycanın sistemi bəllidir. Azərbaycan demokratik bir ölkə olduğu için babalarımız orada kurduğu sistem bəllidir. Sekular bugün Türkiye'de de sekularizm var. Atatürk mehveriyetini koyuptu ve devam edir. Ancak biz görürük ki, burada olan Müslümancılık, gerçek Müslümancılık ile İran'da olan gerçek Müslümancılığın arasında ne de fark var, bunun bir şahidi. Azerbaycan'da olan İslam ve Şiitilik de, ya Şiitilik demeye ve o Şii mezhebine inanan bizim halkımız da gerçekten onlar öz Allah'larına, öz sevgi, beslediği sevgilerinin peşindeydiler, öz kıldığı namazlarının, faslar demişken, razı niyazlarının peşindeydiler ve gülsük koşmak peşinde değiller. Ancak İran baktığımızda görürük ki, elə hemen bu Quzinəni seçerek bu yerden, yani Azerbaycan'ın dövlətçiliyinə, bugün var olan dövlətə yok, bugün var olan prezidente yok. Məncə Azerbaycan'ın dövlətçilik təməlinə ve ilkelerine esas həmləni başladıqdır ve belə düşünür ki, sözde Azerbaycan'ı da gətirib bir şeyi ölkə olarak orada da istiqlaliyyəti poza bilər. Azerbaycan'ı tekrardan özüne bir sömürge olarak aynı Güney Azerbaycan'ın durumuna getirme niyeti bunların her zaman beynindədir ve buna inanarak qabağa gedirlər. Ondan ilave bakın, mesela gələr İran ne edər? Mesela Səhər TV'sinde de biz baktığımızda her zaman İsrail'e karşı bir nifrət bəsləməyə çalışan, o nifrət bəsləməsinin ardıca gələr Azərbaycanı İsrail'le canciyər ve kardeş kimin göstermeye ki, bakın sizin dövlətiniz nedir? Dövlətiniz İsrail'e bu alışverişleri var diye. Azərbaycan dövləti məncə haraya neft satacak, haraya gaz satacak, ne edəcəksə Azərbaycan Türk milletinin mənfəəti uğrunda bu işleri görməkdədir. Biz İran kimin deyilik ki, baxaq görək ki, bugün harda hangi terör örgütüyle gedib dəstək verib və harda güvənsizlik, harda insan dışı bir hərəkətlər, bir işlər görmək peşində olan bizim dövlətimiz bu günləri xarici siyasətini məncə millətin və vətənin mənfəətləri uğrunda tənzim edib və o əsasda da devam edir. Təbii ki, neft də satacaq, qaz da satacaq, onun qarşısında önəmli silahları da alacaqdır. O önəmli silahlarından da igidlərimizin, müzəffər ordumuzun igidlərinin sayəsində də gələcəkdir, həmən Qarabağı da azad edəcəkdir. Bizə önəmli olan bu günləri vətənimizin bir qarış torpağını ən azından Quzeydə işğal altında görməməkdir. Bizə bu önəmli deyil ki, kime ne sattık, kime ne satmadık. Ancak İran esasda dediğim gibi o hemen şubiyetçilik zihniyeti esasında Azerbaycan'da elegene antisyonizmi düşüncesini yaymakla Azerbaycan devletçiliğiyle Azerbaycan milletinin arasında bir çatı aşmaqdadır ve bunun devam ettiricisidir. Son mən Bəli. danışıqlara baxırdım. Mesela Müdafiye Nazirliği Bakanlığından çok güzel bir açıklama geldi. Neçə gündür baxın, rəisi de gedib Azerbaycan'dan dönüp gelip öldüğünde bunlar çalışırdılar ki, rəisinin de ölümüne belki bir şey tapalar. Diyorlar ki, buna Azerbaycan ve İsrail buna nedendi. Bu sonucunda da ki, İsrail geldi. Bakın İsrail'den yüzün üstünde uçak uçup İran'ın havasında önemli noktaları vurup yerle bir edip darmadağın edip bunun görüntülerini siz boş verin, görüntülerinin yayılmasını. İran rejimi gelir deyir ki, bunu bir koment belə, bir dənə parmak basasan, bir bəyəni vurasan, bəyəni düyməsinə basasan sen Instagram'da, X hesabında, başka yerde sen muhakimi olunub ve cəzalandırılacaqsan. Ancak biz bilirik ki, ne hədde kadar bunu özler de iqrar edirlər. Paniranizm cəbhəsinin önde gedən şəxslərindən birisi Raifi Pur kimi şəxs birisi gəlir iqrar edir ki, İrana ne hədde kadar zərbə vurub ve İsrail ordusu, İsrail uçaqları ne hədde kadar bilgi toplayıb gelirlər orada. Bu qeydim ne edir? Bu, mesela İran bu son günlerde baxırdım medyalarında gene başlamışdı ki, bundan önce
İsrail'in bu həmləsindən neçə saat öncə Azərbaycandan uçan İHA'lar, SİHA'lar casusluq edirdilər və onlar veriblər o koordinatları. Olan İsrail tutarım ki, hələ sənin dediyin kimi nə olsun, İsrail gəlir vurduğu yerdə Tehranın ortasında sənin saxladığın həniyyənin sadəcə o otağını vurur. Oranın çaycısına, süpürgəçisinə, başqasına belə zərər vermədən. Axı bunların ittilatı hardan gələcəkdir Azərbaycan? Bunlar iki dənə İHA'nı məsələ uçutsa ya uçutmasa. Baxdım, gördüm ki, yox, bu günləri İran Müdafiə Nazirliyi bunu qad elədi, təksib elədi ki, belə bir şey yoxdur, bunların hamısı şayiədirlər. Yəni, özlər də bəzən elə bir sözlər atırlar, elə bir davranışlar edirlər ki, gerçəkdən gülünc bir duruma qoyurlar. Buyurun, söhbəti sizə devredirəm təkrardan. Sağ olun. Mehdi bəy, burada bir şey də yazıbdır ki, farsçası belədir, mən bir şey yox, bir də qısa bunu tərcüm edir. Azərbaycan ki, dövləti qonuni Azərbaycan hamil sekularizm və cüdayi dinə siyasət həst. Az qudrətçiliyi hər qonu cəryanı siyasi və dini xaric az təsallut dairə fikri xud cilogini kərdi və dər bərabər himayət cəryanı birun az keçvər bir şiddət vaqqonuş nişan midər. Lezə hər qonu ehliyacəri təfəkkür işi dər an keçvər bayd dər onza və mərdum mehver budur və az hər qonu iqdam və siyasəti ki, mucib əmniyyəti şüdən bərbəndə işiyyə yanan keçvər şəvər bir şiddət pərhiz gəl. Özəti, yaxud lasəsi bunun bu olur ki, sekular bir ölkədir Azərbaycan. Eşikdən biz buna istəyirik deyil. Həcmələr olsun ya o dövləti millətdən ayırmaq fikrimizdə olsa bu, eşikdən biz eləyə bilmərik bunu. Çünki buna vaqonişlər ağırdır və əkləmən gözləyə bilər bizi. O yüzdəndir ki, biz eləyə bilirik bu aşırıcı şiəçiliği. Ki, təbiətən, Ərəvdə bu işi görüblər, Yəməndə görüblər, Hezbollahın əlindən hər tərəfdə görüblər bunlar məntəqədə. Azərbaycanda bu əlverişli olmuyor. Biz mərdumun orada olan yerli əhalidən bəhrə varmalıyıq. Ki, təbiətən, yerli əhali, bunlar yerli əhalidən qabaqdan tarixlərdə vardır ki, bunlar, məsələn, Ocaq Nicadın özü ya İmam Cümələr ki, gedirdiyor, ya Nühə xanlar, bunlar İran pasportları var idi, İran vətəndaşıydılar, gedirdilər ola. Burada bu da məsələdir ki, yəni, önəmli bir məsələdir ki, burada buna işarə edir ki, biz yerli əhalidən bəhrə aparacaq orada o çirkin siyasətləri qabağa aparmağa, yəni aşırıcı şiəçiliyi orada işarə verməyə. Sizə bu məsələdə İran nəticə alacaq, yəni elə bir bəstər var deyir da ki, o siyasətlərin qabağı aparsın. Yəsən nümunələr vardır ki, biz görə bilirik ki, keçmişdə də olubdur yerli haldan. Necə düşünürsünüz, Mehdi bəy? Öncə bu dinlə siyasətin bir-birindən ayırmasına bir tarixi işarə edək, bu yeni bir şey deyildir. Səlcuqluların başlanğıcında bu olubdur. Toğrul dönəmində xəlafət ilə səltənəti bir-birindən ayırmağa onların bir cəhətləri və çabaları olubdur. Və ilginçdir ki, Fransada dini siyasəti ayıranda o məsələnin teorisyenləri Səlcuqlulara işarə edirlər ki, bunlar xəlafət ilə səltənəti ayırdılar. Öncə Səlcuqlarda, heç olmasa tarixdə belə indiyə kimi, yəni ispat olunmuş tarixdə o vardır. Sonra Fransadır və Türkiyədə də, Türkiyə Cumhuriyyəti qurulduğunda da Atatürk'ün bu qurduğu dövlət, cumhuriyyət lüzumən deyərlər ki, bəzən elə Fransadan götürübdür, elə deyil. Onlar da yazılarında görürsünüz ki, Səlcuqlara işarə edirlər. Bu vardır, yəni türklərin gələnəyində çoxdan bəri vardır. Azərbaycan da o şəkildə istəyib ki, siyasətlə dini ayırsın bir-birindən. Söz buraya gəlmişkən, zaten İranda da elə belə bir fikirlər vardır. Yəni, hətta bu İran-İslam Cumhuriyyətinin qurucularında ya üst düzeydə olan yetkililərində ya teorisyenlərində belə bir fikir vardır. Ancaq biri qalib gəlibdir, o birisi də tabi olublar. Mən xatırlayıram ki, bizim universitetin rəisi cənab Məhdəviyəkəni, o da deyərdi ki, məsələn,
bizim İslamda iqtisad üçün biz teorimiz falan o qədər yoxdur ki, deyək məsələn iqtisad elminin teoriləri İslam məktəbinin hansısa məsələn yazılarından filandan gəlir. Onu görə iqtisadçılar deyirlər. Belə bir şeylər olardı. Nəysə, hələ bu sözümüz bu olmadığına görə mən üstündən bunu keçirəm. İranda o özünü deyək ki, abad eləyibdir, istir ayrı yerlərdə abad eləyə. Yəni təbiri caizsə. Öz İranın tutduğu siyasət ölkəni bu günə qoyubdur. Yəni millət özü görür, orada yaşayanlar daha yaxşı görürlər ki, hər gün hiss edirlər, ləms edirlər ki, bu siyasət necə cavab veribdir. O tərəfdən də əl çəkmir ki, istir ayrılarını da öz otuna yandırmış ola. Bu bir yersiz dəxalətdir, icazə vermək ki, icazə onun əlində deyildir, gərək dəxalət eləməyə ta ölkələr öz ağıllarına dayanaraq hərəkət eləyələr. Azərbaycan hər halda bir sanki bir işğaldan qurtarmış kimindir, yəni özü, tamamiyyəti. Çünki 1920-də bir müstəqil dövlətin dağılması onu əli qolu bağlı bir şəkildə komunizmin deyə bilərik ki, əsarətinə kimi verdi. Çünki bir Azərbaycanlı kimi yaşaya bilmədilər onlar. Bir şeylərini qorudular demirəm. Hətta İranın pəhləvinin və Cumhur İslamının istimarından çox da pis olmadı. Onlar ən azından dillərini qorudular, fərhənglərini, kültürlərini bir yerə qədər qorudular. Amma hər halda Moskovanın siyasətləri icra olunurdu. Və nəhayətən 1990-lı illərin başında bir daha istiqlaliyyətinə qovuşdu. Bir təxminən 70 ildən sonra deyək. Və iqtisad zəif idi, dünya ilə irtibatları o zaman o Şurəvi ya Sovetlər Birliyində olanda o qədər yox idi. Sonralar dünya ilə irtibata keçdilər, dünyanın oyunlarına girmək istədilər. Bu rahat məsələ deyil idi. Amma xarici siyasətləri sanıram ki, başarılı bir siyasət oldu Quzey Azərbaycanda. Eləyə bildilər ki, ölkəni buraya qədər gətirib çıxardılar. Bizim bu sözlərimiz Quzey Azərbaycanın bütün siyasətlərini onaylamaq ya təyid eləmək anlamına gəlmir. Bir sürü orada da sıxıntılar, problemlər və müşküllər vardır. Zaten onlara göz yummaq hər halda gülünc olar. Amma biz bu əyimin ya qrafın ya numudarın hərəkətinə, cəhətinə baxdığımızda, yönünə, istiqamətinə baxdığımızda görürük ki, A nöqtədən B nöqtəyə gəlib çatıncaya qədər bir müsbət hərəkətlər olubdur. Yəni bu əyim sağa yuxarıya olubdur. Bu özü bir müsbət tablo sərgiləyibdir. Yoxsa birilər deyək ki, Azərbaycan indi güllü-gülistanlıqdır. Deyil, keşke ola, amma deyil. Amma cəhəti yaxşıdır, hərəkətin cəhəti yaxşıdır. İrana gəldikdə bu qraf yaxşı bir gələcəkdən görüntü vermir. Mən elə arz eləmir, amma keşkə İranda da bolluq ola, fıravanlıq ola, abadanlıq ola, insanlar gözəl yaşayarlar, bütün insanlar. Yəni biz birinin gözəl yaşamasının qısqananı deyirik, qısqanmırıq, paxılı da deyirik. Amma istəsək ki, gəlsə tablolardan danışaq, hər halda bunu deməyə də gərək yoxdur. Zaten orada yaşayan insanlar da bilirlər ki, çox belə bəyənilən bir siyasət yoxdur İranda, təəssüflər olsun. Bununla belə yenə də oraya buraya dəxalət etməkdən çəkinmir. Yenə də misal bir gözəl siyasətləri olsaydı nə yaxşı onu sadir elərdilər, ayrılarda istifadə elərdi. Amma elə bir şey də yoxdur. O hərdən yazarlar İranda, o sosial mediada filanda sürəklə deyərlər. Nə bilim, bizim Şumadə ustanımız bizə qoşulsun, Azərbaycan qoşulsun. Özü də o Gülistan Türkmənçayda o Azərbaycanın bir parçası, ayrılmış olan bir parçasının Azərbaycan adına tanınmış olan qismətini çox istərlər. Yəni, Ermənistanla, nə bilim, Gürcistanda, Dərbəndi filan çox işləri olmaz. Azərbaycanı deyərlər, alarıq filan. Bəzən yazarlar ki, tamam, tutaq ki, sən aldın Quzey Azərbaycanı, ya özün dediyin kimin o Şumali ustanını. Nə verəcəksən ona? Dilini əlindən alacaqsan, öz dili təhmil edəcəksən. Ehyanın orada təbiətdən ehyanın deyildi. Nəftinə, qazına sahib çıxacaqsan, özünü satacaqsan, ondan sonra onlarda bir şey görsətməyəcəksən. Pulunu da götürüb ayrı yerlərdə saxlayacaqsan. Necə ki, indi Bərzəqanın misini daşıyırsan, nə bilim, Tikantəpənin qızılını daşıyırsan. Sonra daha nəyin var sənin? Onlara demokrasi mi gətirəcəksən? Zaten demokrasisi vardır. Pasaportuna etibar mı verəcəksən? Zaten Azərbaycan pasaportunun etibarı İrandan daha yuxarıdır. Birinci sıralarda deyil, amma İrana görə daha yuxarıdadır. Azərbaycan pasaportu, Azərbaycanlı dünyada, hətta Türkiyədən də irəlidir. Yəni, Azərbaycana görə bir çamur ata bilməyiblər, daha etibarlıdır. Sonra bu şəkildə
özler birbirini eleştirirler, nakdederler ki sen ne vereceksin? İndi bunları bir tarafa koyuyor. Gerçi hele bir şey verebilse de hakkı yoktur bir ayrı hakimiyetin istiklaliyetine tokun, ama neyse onu da özleri o şekilde danışırlar. Bu mesele gösterir ki Tehran'ın dəxalət edə biləcəyi yerlerin biri de Azerbaycandır ve başlayıcıdan biri de Azerbaycandır. Ama ne bahis olur ki çalışsınlar bunu bir müddət gizli tutsunlar, o da sanırım İran adlanan ülkede neçə milyon Azerbaycanlı yaşamasıdır. Bunların bəziləri məsələyə vaqifdirlər və bizim bir çoxumuz da sözün düzü bu ayrıntılara o qədər vaqif deyilik. Bunu da etiraf eləyək. Yəni bu dediyim məsələni bir miqdar dəqiqləşdirmək üçün birileri maraqlıdırlarsa, əlaqələri vardırsa eləyə bilərlər. Bir həndəvərlərinə baxalar, qohum əqrəbalarına, qonum qonşuya, dosta, tanışa filana. Buna bənzər bir sual verirlər. Görürlər ki onların fikri nədir? Əgər onların fikri bu istiqamətdə, bu doğrultuda isə demək ki, başta dediyim söz yanlış olur və millətimiz ayıqdır. Amma görsək ki, yox, çox saymırlar, bilmirlər və ondan sonra eşitdikdən sonra da umursamırlar, önəmsəmirlər, əhəmiyyət vermirlər. Bəlli olar ki, biz məsələnin nə qədər ciddi olduğuna vaqif deyilik və Tehran bunu bilir. Bilir ki, bu neçə milyon Azərbaycanlının hamısı bu məsələni bu şəkildə bilmir. Odur ki, qalanlarının bilməsinə də diqqət edir ki, yəni bilməsinlər. Müsaadə etmir. Yəni o yatanların da oyanmasından çəkinir. Tehran çox o asta-asta gəlməsi buydu. Gerçi 2020-ci ildə o Qarabağ savaşında daha eləyə bilmədi içini gizlədə və çox şey açığa çıxdı. Ancaq yine də hələ çalışır ki, milləti dilə tutmaqla, bəzi pişiyimlə filanla təbiri caizsə məzrət istəyirəm, Güney Azərbaycanın və İranın başqa yerlərində yaşayan Azərbaycanlıları hələ yuxuda saxlasın. Bunlar nə qədər yuxuda qalsalar, bu məsələni bilməsələr, dəqiqləşdirməsələr ki, bunların mənfəəti nədir, əslən dünya nəyə gəliblər, nə istəyirlər, hansı mənfəətləri nədir və onun uğrunda bunlar mücadilə verəcəklər, verməyəcəklər, bunlar istəmir çox üstünü açan. İstəyir ki, bir pək özü üçün hazırlayıbdır, onu qalib eləyə, millətə, başqa vətəndaşlar da o şəkildə qandırmaq istəyir. Amma Azərbaycanlılara gələndə Azərbaycanlıların da bəlkə bir miqdar daha artıq enerjiləri ola bilər, çalışqandılar filan. O istəyir ki, o çalışqanlıqlarını, təpərlərini, enerjilərini öz yollarında istifadə eləyə, xərcləyə, tələf eləyə, ya hədər eləyə. Bu şəkildə bu enerji qalmıyor Azərbaycanın özündən. Bizim millətimiz bilsə ki, bu enerjisi öz mənfəəti uğrunda və o doğrultuda da xərclənə bilər, möhtəmələn yolunu ayıracaqdır. Və Tehran bundan çox qorxur və fikir edir ki, Quzey Azərbaycan, Güney Azərbaycanı bu oyanış məsələsində dəstəkləyir və ona görə də dəyişik-dəyişik yollarla çalışır ki, buna qarşı qoysun. Halbuki bu uzun sözün qısası, normal hakimiyyət olsaydı Tehran rejimi, öz vətəndaşlarına dəyər versəydi, onların haqqını versəydi, onların əlindən tutub almasaydı o haqq etdiklərini, təbiətən millət normal yaşasaydı, nə dərdi nə idi ki, məsələn, bir bütünlüyü bölməyə çalışa. Madam iqtisadı yerindədir, gəlişi tərəqqi edir, dili yerindədir, hakimiyyətə istədiyi kimin huzuru vardır iqtidarda, nə bilim, sərvətin paylaşımında, bölüşməsində bir adilanə huzuru vardırsa, o zaman daha bu sözlərə bu qədər yer qalmayacaqdır. Yəni, özünü bir özgür, ərkin, azad və hür hiss eləsəydi. Amma bunların heç biri olmadığı sürəcə təbiətən millət baxacaq ki, görə haradan işıq gəlir, əlbəttə yenə də bunu da burada deyək ki, bizim o millətimizin iradəsidir ki, qərar verəcəkdir. Yoxsa uzaqdan, yaxından mədəd ummaqdan bir fayda yoxdur. Deyərlər ki, bunu da biz açıq deyək ki, qonşuya umud olan şamsız qalar. Yəni, millətin öz iradəsi olduğu sürəcə dostdan, tanışdan filandan yardım da gələ bilər. Əlbəttə, onlar da öz mənfəətlərini istəyirlər. Bu çox-çox önəmli məsələdir ki, biz oturaq, dizimizi qucaqlayaq, deyək ki, hansısa bir güc ya qudrət gələcək bizi qurtaracaq. Bu bizə yaraşmaz. Bizim mentalitetimizə də uyğun deyildir. Odur, hətta bizim, mən bu qədər açıq deyim ki, biz öz bu məsələyə görə Quzey Azərbaycanı belə uğraşdırmamalıyıq.
Onun özü üçün bir müstəqilliyi vardır, öz anlaşmaları vardır. Məsələn, biz Bakı ilə Tehranın belə bu ilişkilərinə, rəvabitlərinə filanlarına çox qarışmamalıyıq. Bunu öbəri başdan deyir. Odur, yanlış anlaşılmasın ki, məsələn, nə bilim, biri deyir İsrail'dən, nə bilim Türkiyədən, ya Quzey Azərbaycandan mədəd gələcək, bizi qurtaracaq. Bizi qurtaracaq bir güc vardırsa, Güney Azərbaycandakı millətimizin öz iradəsidir. Bunu buradan bəsit deyə, ondan sonra kim dostdur, kim dost deyil filandır, o ayrı məsələ. Onlar da hər halda millət özü qərar verəcəkdir. Buyurun, söz sizdə. Sağ olun. Cavad bəy, 3 dəqiqə zamanımız vardı. Son cümlələrdə eşidək sizdən verilişimizi bağlayıq. Buyurun. Məhbub bəy, bu sənədin içində, baxdım mən diqqət edəliyimdə, bu iki Güney Azərbaycan məsələsində də bu Azərbaycan Cumhuriyyətinin müdaxiləsini bir cürə gətirdi və biz baxırıq bu son zamanlarda özəlliklə 80-90 il 10-12 dostumuza bizim cəzalar verilib və hökmlər verilib. O gün dostların birisi də səslənmişdi, videosu yayınlandı sosial medialarda, həbsxanadan zəh vurduğunda əsas hökm ki yeyibdi, Azərbaycana casusluq etməsi üçün bir hökm veriblər. Biz baxırıq, görürük ki, elə həmən bu məsələ nə zaman baş verir? Bu olaylar ki vardı, bu namələrlə, bu yazılar, sənədlərin get-gəlləri ilə arada olan bir məsələlərdir. Hətta ondan öncə Azərbaycanın Qarabağ torpaqlarını işğaldan azad etdiyi üçün Azərbaycan ordusundan demirəm maddi olaraq, demirəm fiziki olaraq, sadəcə mənəvi olaraq bizim güneydə millətimiz nə qədər dəstək verdi, bu gözdən qaçınılmaz bir şeydir. Bu da, baxın, sadəcə iki qonşunun arasında savaşda ya biz takım tutmuruq ki, orada savaşan, orada azadlıq yurdu, azadlığa qovuşdurmaq üçün savaş aparan ordu zaten bizik. Və bizim dostlarımız da bunu səslədilər və dedilər ki, Azərbaycan bizim özümüzük. Azərbaycan zaten bizik. Bu sənədlər, videolar ki, İran o zaman göndərdi və biz baxırdıq, İran texnika olaraq nə qədər dəstək verirdi, bir gün tanklar gedirdi, bir gün savaş arabaları, maşınları gedirdi, Ermənistana da dəstək amazdı. Bunların hamısını elə həmən o milli faallar filmlərinin yayılmağı, şəkillərinin çəkilməsi ilə biz baxırıq, görürük ki, bugün Güney Azərbaycanda 90 ilə yaxın neçə soydaşımız ağır həbs cəzalarına məhkum ediliblər. İstərdim ki, bu da gözümüzdən qaçmasın. Sadəcə bunu vurgulamaq istərdim. Buyurun, söz. Sağ olun, Cavad bəy. Sağ olun, Mehdi bəy. Sağ olun, həmvətənlərimiz. Təbiətən, biz İran rejiminin Azərbaycana qarşı siyasətlərin ifşa etməkdə heç zaman çəkinməmişik. Bir risalətdir və vətənin o tay bu tay olmaz, ola bilər. Bu benimləndə siyasət ölkələrdə feylən yaşıyor, amma o biz Azərbaycanın özü yox, Azərbaycanın yandaşı dəyirik və heç vaxt yadımdan çıxmaz Ərdəbildə, Ciral Parkında nə cür İran rejimi vəhşicəsinə gəldi, o gənclik ki toplamışdı, orada Qarabağdan himayət edildi ya. Cavad bəyin söhbətlərində var idi, Norduz gərək bağlana, Ermənidən himayət, cinayətdir, cinayət. Bunlar hamısı parlaq yerlərdir Güney Azərbaycandakı, şumanda olan bazı qardaşlarına, o dövlətçilərə və o millətimizə, hər zaman qardaşlarımıza arxa durmuşuq və təbiətən həzinədə mütəhəmmil olmuşuq. Hər zaman biz güneylərində görəvi vardır ki, İran rejiminin bu təlid və qeyri-insanın düşmənsiliğini və siyasətindən pərdə götürək və aydın əşrə millətimiz bilsin ki, hansı rejimlə tərəf ol. Sağ olun, bizimlə yol bir olduz. Vaxtımız burada bitdi. Görüşmək üzərə. Hələdik.